Qudas istiqamətində də bütün mövqelər ordumuzun nəzarətindədir. Paşinyanın gücünün tükənməsindən irəli gəlir. Əlbəttə, qadını döyüşə göndərmək düzgün deyil. Onların kişiləri qırılıb qutarıb, ona görə qadın. Onlar kişi deyir ki, qadınları döyüşə göndərib. Qorxaqdır da, ona görə arvadları verirlər qabağa. Həmişə biz eşitmiş ki, ermənilər arvadları verir qabağa. Amma bizimki kişilərimizə nə olub ki, nər kimi kişilərimiz var. Qalanlar o da onları da göndərirlər. Yox, onların özlərinə də çatmır. Bizə başı güclər çatmaz.